Növbəti xəbərimizin qəhrəmanı isə əsl qəhrəmandır. Vətən müharibəsində düşmənin torpaqlarımızdan qovulmasında şücaəti ilə seçilən Elçin İbrahimovun döyüş yolundan reportajımız var. Üzündəki təbəssüm uğrunda döyüşdüyü torpaqlarımızın azadlığa qovuşmasının sevincindəndir yəqin. Hamının da yadında gülər üzü ilə qalıb şəhid Elçin İbrahimov. 1995-ci ildə Ağstafa rayonunda anadan olub. Vətən müharibəsinə könüllü gedib. 44 günlük Haqq Savaşının son gününə qədər vuruşub. 7 il mən 10 sinif rəhbər olmuşam. Çox ağıllı, tərbiyəli, vətənpərvər, cəsur şagird olub. Mən fiziki tərbiyə müəllimiyəm. Yəni o deyirdi, mən idmançı olmasam da ancaq hərbiçi olacağam. Və torpaqlarımızın azad olunması uğrunda mütləq mən iştirak edəcəm. Elə də olur. Elçin Füzulidən Şuşaya dək şərəfli və şücaət dolu döyüş yolu keçib. Torpaqlarımız uğrunda mərdliklə vuruşub. Şəhər və kəndlərimizin azadlığına şahid olub. Müharibənin son saatlarında noyabrın 9-da qəhrəmancasına şəhid olub. Deyirdi, mən şəhid olacağam, o niyyətlə, o arzu ilə gəlmişəm. İnşallah da bu mənə qismət olar. Deyirdim, elə demə səni evdə anan, atan, yaxınların gözləyir, qayıtmaq lazımdır, döyüşüb qayıtmaq lazımdır, fəxrlə, baş ucalığından. Deyirdi, o Allahın biləcəyi bir işdir, amma mən bunun üçün gəlmişəm. Müharibə başlayanda, evdən çıxanda mənə qayıtı dedi ki, mən şəhid olmağa gedirəm, torpağım uğrunda. Eləcə də oldu, şəhid oldu. Torpaqlarımızı azad elədi, yağı düşməndən. Mən fəxr edirəm ki, mənim Elçin kimi evladım var, o mənim baş ucalığımdır. Ağstafanın Şəhidlər Xiyabanında dəfn olunan Elçin İbrahimovun Vətən müharibəsindəki şücaəti yüksək qiymətləndirilib. Vətən uğrunda cəsur döyüşçü və Şuşanın azad olunmasına görə medalları ilə təltif edilib. Alməmməd Nəbiyev, Elmar Qasımov, Rəşidə Zülfüqarova, ASTV Xəbər.